Həyatda yaşadığın ən gözəl duyğu nədir? Yemək, içki, əyləncə, ya narkotik? Yoxsa şəhvət hissi? Yəqin ki, beynindən bu hisslərdən biri keçdi. Lakin, gəl etiraf edək ki, bu hisslər keçici olmaq yanaşı, bir çox halda həz duyğusundan sonra baş ağrısı və ya gərginlik və mənəvi çöküntüyə səbəb olur. Çünki bunların hamısı cismani duyğulardır. Bəs elə bir şey yaşamısanmı ki, sənə zərər vermədən ləzzət hissi yaşasın və ruhunu oxşasın. Bunun üçün qəlbinə baxmağın lazımdır. Oradakı ilk yeri tutan nədir? Karyera? Maşın mı? Daha çox pul? Yoxsa daha çox vəzifə? Qəlbinə dön, bir də bax. İlk yerdə kimdir? Anan, atan, övladın, sevgilin, yoxsa sevdiyin başqa bir şəxs? Bəs qəlbində ilk yerə nə vaxtsa aləmlərin Rəbbi olan Allahı qoydun mu? Son dəfə nə vaxt onunla baş-başa qaldın və son dəfə nə vaxt dərdlərini onunla bölüşdün? Alimlərdən biri demişdir, əgər bir sıxıntın varsa və gözlərindən yaş axırsa, deməli Rəbbin sənin səsin üçün darıxmışdır. Bəs sən ən son nə zaman qəlbini ona açdın? Ötən gecəmi, indimi, bir il əvvəlmi, 10 il əvvəlmi, yoxsa heç vaxt? Qəlbindəki ilk yeri Allaha verdiyin zaman hiss etdiyin bu səmimi sevgi sənə bir ləzzət dadtıracaq. Elə bir şirinlik ki, bir insanın dünyada əldə etmək istədiyi heç bir şey onu əvəz edə bilməz. Bu necə bir hissdir? Hər kəs yuxuda olduğu zaman oyanırsan, qəlbində bir istək yaranır. Bu, tək qalmaq istəyidir. Zülmət qaranlıqda, heç kimin səni görməyini istəmədiyin bir zamanda. İçindən qalxaraq Allaha dua etmək, onunla danışmaq, onunla baş-başa qalmaq istəyi keçir. Qəlbində bir iman hissi var. Bu his səni başqa aləmə sövq edir. Səni bütün dərdlərdən uzaqlaşdıran, qəlbindəki nuru hər kəsə elan etmək istəyəcəyin o his. Budur o ləzzət. O an namaz qılarkən səbəbini bilmədiyin halda qəlbinin sürətli bir şəkildə döyündüyünü hiss edəcəksən. Sevdiyin birinə qovuşduğun an, hiss etdiyin ürək döyüntüsü kimi bir döyüntü. Gözlərindən yaşlar axıdan bir döyüntü. İçində bir şirinlik var. Allahı dərk etmək, onu sevmək və onunla danışmaq özündən asılı olmadan sənə gözyaşı axıdan bir döyüntü. İman nuru heç bir bənzəri olmayan və səni dünya stresindən uzaqlaşdıran, depresiyadan, maddi və mənəvi istirablardan xilas edən bir hissdir. Və bu hissi xüsusilə namaz kimi Allaha ən yaxın olduğun hallarda hiss edə bilərsən. Bəlkə də bu sözlər sənə inandırıcı gəlmir. Lakin bil ki, bir hissi yaşamadan, təcrübə etmədən belə bir hissin olmadığını iddia edə bilməzsən. Bəs sən sonuncu dəfə nə vaxt bu hissi təcrübə etdin? Unutma, ancaq Allahı qəlbində hiss etdiyin zaman bu duyğuları yaşaya bilərsən. Əmin ol, bir dəfə hiss etdin mi, əmin ol ki, yenə o hissi yaşamaq istəyəcəksən. Elə bir iman ki, Musa əleyhissalamı belə qibtə etdirdi. Bir gün Musa əleyhissalam Rəbbinə dedi, Ey Rəbbim, gələcəkdə elə bir ümmət gələcək ki, əgər onlardan biri günah etməyi ağlından keçirsə, lakin o günahı etməsə, sən o şəxsə savab yazacaqsın. O ümmət mənim ümmətim olsun. Allah Taala Musaya belə cavab verdi. Ey Musa! O ümmət Muhammedin ümmətidir. Musa əleyhissalam Rəbbinə dedi, Gələcəkdə bir ümmət olacaq ki, əgər onlardan biri yaxşı bir əməl etməyə niyyət edər, lakin o əməli etməzsə, onun üçün bir savab yazılar. Əgər edərsə, ona ondan 700-ə qədər savab yazılar. Allahım, o ümmət mənim ümmətim olsun. Allah Taala Musaya belə cavab verdi. Ey Musa! O ümmət Muhammedin ümmətidir. Və bundan sonra Musa əleyhissalam belə dedi, Ey Rəbbim, məni Muhammedin ümməti et. Sən də, ey insan, gözləmə, qalx və Allaha iman gətir.